Salyan rayonunda dəhşətli yol nəqliyyat hadisəsi baş verib. 4 yaşlı uşaq elə hadisə yerində keçinib, 3 nəfər xəsarət alıb. Hadisə Ələt-Astara magistral yolunun 27-ci kilometrliyində rayonun Kürsəngi kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Rayonun Şəkərli kənd sakini 36 yaşlı Səxavət Rızayev idarə etdiyi minik avtomobili ilə hərəkətdə olarkən anidən idarə etməni itirib və maşın yolun kənarına aşıb. Qəza nəticəsində avtomobildə olan bir ailənin az yaşlı uşağı Qaradağ rayonunun Ələt qəsəbə sakini 4 yaşlı Rufan Əhlimanov aldığı ağır xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. Müxtəlif dərəcəli bədən xəsarətləri alan uşağın atası 31 yaşlı Mail Əhlimanov, onun həyat yoldaşı 28 yaşlı Asudə Əliyeva və avtomobilin sürücüsü Salyan Mərkəzi rayon xəstəxanasına çatdırılıb, faktla bağlı araşdırma aparılır. Hürü Əliyeva, Təyyar Nəsirli, Vüqar Qalboğlu, Spoy Salyan.